Özü o vaxt vermişdik və 26 yanvarda da iştirak elədik və son tamamlama işlərində müzakirələrdə olduq. Mən düşünürəm ki, çox yaxşı addımdır. Birgə fəaliyyət mən düşünürəm ki, gələcəkdə öz töhfəsini verəcəkdir. Bizim gələn ay Xocalı faciəsi var, ondan sonra tədbirlərimiz var. 31 mart Azərbaycan soyqırımları günü, hansı ki dünyada bir çox yerdə tanınmır. Ondan sonra başqa bayramlarımızı, dediyimiz kimi müstəqillik günümüzü hamısı keçməliyik. Bir bayraq altında keçirsək, əlbəttə ki, böyük effekt verəcəkdir. Biz diaspora olaraq dövlətimizin bu qərarını dəstəkləyirik və inancıq ki, gələcəkdə yaxşı olacaqdır. Sağ olun. Nahid müəllim, siz dediniz ki, bir idmançımız var, Azərbaycanlıdır. Ukraynada Azərbaycan adına olaraq yer tutub artıq, sayılıb seçilən bir idmançıdır, hal-hazırda Avropaya hazırlaşır. Bir neçə kəlmə o idmançımız haqqında da deyərdiniz, sonra onun özündən müsahibə götürəcəyik. Bizim bir neçə idmançılarımız var Qivuruq şəhərində. Onların adlarını zəhmət olmasa deyin. Əli Əhmədov, iki dənə Əli Əhmədov, Orfan Sənanzadə dünya çempionudur və bugünkü gündə Ukraynada ilin idmançısı adını alıb, bizim fəxrimizdir. Orfan, elə mi? Orfan Sənanzadə, bəli. İndi özü gələcək, tanışıb gələm sizi, müsahibə götürürsünüz. İnşallah. Bizim idmanla, hesab edirəm ki, Ramin müəllimiz var, gənclər idmanla məşğul olan bir idmançı kimi.